Salam, əziz və dəyərli izləyicilər, axşamınız xeyir olsun, hər birinizi xoş gördük. Əziz izləyicilər, əziz böyük ailə üzvlərimiz, bugünə olan ikinci videomuzun çəkilişinə başlayırıq. İlk olaraq çəkilişimizi Rasim əminin həyətindən başlayırıq, ona görə bu həyətdən başlayırıq ki, bugün bizim hesabımıza Rusiyanın Murmanski şəhərindən, əslən Yevlax rayonunun Murallılar kəndindən Eyvaz əmi övladlarının adından 3000 rubl vəsait göndərib ki, Erşən qardaşa və Niyamədin balamız üçün meyvə bazarlığı olunsun. Bugün biz əmimizin övladlarının arzusunu yerinə yetirməyə gəlmişik. Axşamınız xeyir olsun, Rasim əmi. Xoş gəlmişsiniz. Necəsiniz, nə var, nə yox? Çox sağ olun. Çox təşəkkür edirəm. Kimdir sağ ol, sağ olsun. Ömür uzun olsun. Allah Taala sərvətini, pulunu çox eləsin. Amin inşallah. Eyvaz əmidir adı. Hə, olsun, Eyvaz, laf yaxşı. Mən bir nəfərdən tutmuş o 40 min adamın, 41 min adamın hamısına təşəkkür edirəm. Çox sağ olsunlar. Kim Erşənə yardım eləyibsə, bundan gözəl nə olacaq? Mən heç belə gözləmirdim, onun dəfələrinə deyirəm. Amma məsələ burasındadır ki, faktdır da bu. Bu 3 aydır. İyulun 12-sində olub bunun böyrəyi. 3 ay deyil, bunun dizi də olub. İndi o 3 ay böyrəyin tamam olanda yəqin ki, tikişlərin sökülüb, yarısı sökülüb. Bugün həkim gəlib yarısını söküb, yarısını da durur, yarısını söküb. Ya deyir ki, azad sökürəm ki, yəni o inciməsin. Hmm. Hə, bu öndə Erşənin peçi yox idi, qaz durbası, ondan sonra nə bilim, instrument filan, o rus sözüdə bizim sözlərimizin çoxu. Hə, o alıb gətirmiş, usta da gəldi, da durba biraz xoşa gələn olmadı, getdim. Bu maşından ayrısını aldım, getdim. Deməli, Rasim əmi, dünən axşam bizə WhatsApp-da Şamaxı rayonunun Dəmirçilər kəndindən Kamil qardaşımız yazmışdı ki, Rasim əmiyə qeyd edərsən ki, peşdi, durba alması mən göndərəcəm. Ancaq bugün biz gəldik ki, siz bunları eləmişsiniz. Kamil qardaş, Allah canınızı sağ etsin, ömrünüzü uzun eləsin. Kamil qardaş Rəsmiyə xalanın da evinə köçəndə lapatka, yaba və alətlər də bir sözlə təsərrüfat alətləri göndərmişdi. Allah canını sağ eləsin, ömrünüzü uzun eləsin. Qismət beləymiş. Sağ olsun. Sağ olsun, təşəkkür edirəm. Çox sağ ol. Və Rasim əminin 40 illik dostudur da, böyük kişi əmi. Hə, hə. 40 illən, 40 illik ki... Çoxdur, yox, 69-cu ildən, 50 ildir. Hə, böyük kişi əmi də bugün... Orta məktəbdə də bir oxumuş. Mən də pul görənlərə təşəkkür edirəm, öz minnətdarlığım bilirəm. Rasimə kömək ediblər, elə bir mağda kömək ediblər. Onu göndərənin də Allah atasına rəhmət eləsin, uzun bol eləsin. O işi təşkil eləyən atasını Allah rəhmət eləsin, uğurların yetsin. Amin inşallah, amin inşallah. Və bazarımızı rastmayam, evə qalxmasaq olar. Hə, nə olmur? Evə qalxmayam, biraz həyəcanlıyam, yorunuqam. Hə, olur. Versivə sürmüşəm. Kim göndəribsə o... Eyvaz əminin övladlar tərəfindən göndərir. İndi neçə yaşı var, bilmirəm, yəqin ki, məndən cavan olar. Çox minnətdaram, çox təşəkkür edirəm, çox sağ olsun. Deyəsən, qaz xəttinin çəkilməsinə start vermişsiniz. Hə, yavaş-yavaş da durbaları da almışıq hamısını. Biraz xəttəsi zədə olmadı, indi getdik, təbiətini getdik, gəldik. Rus durbaları da hamısı. Və Aslan əmi kişi hanı? O yoxdur burada, getdi, mən durbanı, durba olmadı da, bizə yerdədir bu, o getdiyimiz durbalar. Hə, çox gözəl, çox gözəl. Ki, bir dənə zəhmət olmasa, bazarlığı verək. Alır, Hı? Bagajdadır. Bagajdadır. Deməli, Rasim əmi, 1500 rubulluq meyvədən meyvədir. Bir dənə... Üzüm olmayanı bizə ver. Yox, elə hamısı sizin qismətdir. Onu da götürür hansız. Bunu da mən götürürüm. Bəli, bəli. Bir dənə aldığımız... Yox, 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 ikisini yamədim olandı. Yaxşı, yaxşı, yaxşı. Üzümünüz var idi, Rasim əmi? Aha, götürüm. Yox, yox. Deməli, bax, Rasim əmi, sən də... Həni, üzüm nədir, almışsınız, sağ olun. Yox, deyib, görək də Eyvaz əmi görsün ki, biz həqiqətən də... Hə, yaxşı, səndə saxtalıq yoxdur, ha. O kim nə deyir, desin. Bura gələm, hə, gəldirəm. Hə, deyib, bu da burada. Onlar da zəhmət olmasa düşürdərdik. Deyib, burada. Onlar da, Rasim əmi, köməklə düşürdük. Hə, yığ elə oraya xaiş edirəm. Onlar da burada. Yox, yox, onlar niyamətdən var. Yox, o mənada demirəm. Hə, yox. Hə, daha yaxşı. Elə niyamətdən əvvəldən də təşəkkür edirəm o kişiyə. Sağ olsun. Çox sağ ol, Allah razı olsun. Şirin ağızlı. Sağ ol. Pomidordu, xiyardı, meyvədir. Hə, meyvələr hər şey. Sağ olsun. Çox sağ ol. 10 kiloya yaxın meyvədir. Bəlkə də biraz artıqdır.
Çünkü keresinden 2 kilo yarımdı. Ha olsun, iyi de onda yoktu. Yersen orada ne var? Çoktu, ondan çoktu. Alma, ne kadar al? 4 kilo alma bak budur. 2 kilo yarım şeftalidir. 2 kilo yarım banandı. 2 kilo yarım armuttu. 2 kilo pomidor, 2 kilo xiyar. Üzüm çoktu. Üzüm haradasa 3 kilogram. Üzüm oldu. İstemiyorsan sen aparım. Çay üzümü. Hı? İstersen apar. Sizde yok, üzüm üzümünüz yok. Var. Bergel. Bir yok, 2 metre bergel de. Yok, saparacağım. Ha, bir 2 metre bergel de. Görebilirsen onu. Görürüm. Beh, beh, beh. Neyse, satsan nasıl benim üzümü? Satmıyorum. Bu yumağı sattın axı. Yok, satmıyorum. Ben onu saklamışım. Mürebbez atmışım. Ya. Sen de yığıp aparabilirsin. Onu demek yani. Sağ ol. Öyle... Cemaat... 5000-6000 kilometr bana aynı oyunu alıp gönderebilirim, ama buradan burası üzüm verebilirim. Eyva dəminin övlatlarının aldığı üzümü bir gün aparmayın. Ha, öyle aparırlar, hava hoşum olsun. Bizim var, ona göre de sana hava hoşum olsun. Öyle hava geldik deyir ya, üzümünüz var deyirsen, yok onu çıkıp oradan yığan yoktu deyin, öyle verebilirim. Ona göre de biraz üzülür hesap edin. Eşen yakışıdı deyir. Yakışıdı, kaşat. Dikişin söktümüşü, 18 dikişti. 8'in söktüler, 10'u kalıp. Onu da sabah yok bir iki etaba sökecek ki, çünkü yaranın birinden su gelir. Evet, ona göre yavaş yavaş sökür ki düzelsin. Düzelecek katlanıp şükür. Şimdi böyle başımıza çok gözler. Rafiq, yadımdakən ki izleyicilerimizin her ikimize haklı iradları var. Onları sizin nəzərinizdə çatdırın. Qoy aç oranı görmə. Deyilə qoy salona. Asır onu. Ha, deyil bura qoyacağım. Dəyərlər xəstənə xəstəyə alınan. Ha, yox, heç kim aparır özü. Nənəbala düzəltməyəcə. Ha, inşallah. Hə, deməli Rafiq qardaş, hər ikimizə aiddir haqlı olaraq. Yəni bunun sorğu-sualı yoxdur. Sorğu-sualı yoxdur. İzləyicilər bu günlərim çox saylı izlədilər. Hər ikimizə haqlı irad tutdular. İlham ananın evinə ayaqqabla girdiğimiz için. Aa, o bizim səhvimizdir. Mən öz adımdan deyirəm, Rafiqin adından deyə bilmərəm. Mən böyük səhv eləmişəm, əziz izləyicilər. Hər birinizdən 42 minli izləyicimizdən dönədən özür istəyirəm ki, biz səhv etdik. Bir də inşallah təkrar etməliyik. Bir şey var ki, mən deyəsəm, düzləmişəm. Əlbəttə mən də səhv eləmişəm. Çalışaraq bununla belə səhvlərimizi düzəldək. İnşallah. Allahın köməyi ilə. Oldu, Rasim əmi. Allah sənə ömür versin, can sağlığı versin. Çox yaxşı. Uzun o zat deyir ki, Şuriye müəllim yazır ki, Mehdi sahibəli zaman çəkilibdir pünhanə. Biçara sərraf Şuriye, könül bağla sən ona. Həyat özü bir məktəbdir cəmi qanan insana. Bu 5 günlük dar fənada sən gəl yaxşı yamanı gör. Mehdi sahibəli zaman kimi pünhanə çəkilməyinik. Eləm ki, arada bir salam mölü kimi elində. Bizlər deyir ki, nəsə bir gətirəsiniz, nəsə verəsiniz. Onsuz da bu olub. Elənib olur da sağ olsun, sən də başda olmaq şərti ilə o mənada ki, bu işləri sən görmüsən. Bunu sən həyata keçirməsən, o bir dəfə də demişim, yenə deyirəm, vur dəyəndən, vuran yarıdır. Bu işi göndərən adamlarla elə sən yarısan, sən eləməsən, o bu işi həyata keçirtməsən, o insanların heç bilməzdi ki, məsələn, Dəymədağlı kəndində, Bərdə rayonu Dəymədağlı kəndində Elşən kimi belə birinci qrup əlil var, neçə əllərdir, məsələn, əziyyət çəkir, yataq xəstəsidir, 10 mindən çoxdur. Bunu sən işıqlandırmasan, o yardım eləyənlər nə biləcəkdir? Deməli, bunu sən eləmişsən. Çox sağ ol. Çox sağ ol, Rasim əmi. Verdiyiniz qiymətə görə, dəyərə görə mən də dərin təşəkkürümü bildirirəm sizlərə. Allah sizi axsaqqallıqdan əsir etməsin. Çox İnşallah Elşən qardaşın toyunda elə gözəl olar ki, tamadala qəyəsən. Hə, yox, heç qoymayacağım orada tamata danışa sağlığına. Haray qoyuram, o qeyrimin, bunu bilirsən də sən. Orada elə belə gətirəcəm tamatanı, kim gəlir gəlsin, dəxli yoxdur. Hə, bir dənə də şad xəbərimi çatdırım. Baba, bir anlıq yadıma düşür. Deməli, bizim Rusiyada yaşayan Bərdə rayon Lənbərən kəndindən Əmirxan əmimiz. Dünənlərim bizə telefon eşitmişsiniz, bəli, yardım da göndərdi hər bir işə. Erşən qardaşa da yardım göndər və digər işləri də. Əmirxan əmi qeyd etdi ki, Erşənin toyunda 10 gün qabaq mənə deyirsiniz, vaxtın dəqiq, Habil Laçınlını gətirəcəm o toya. Təmənnası, yəni Əmirxan əmi öz hesabına. Yadımda ki, deyim ki, o çox sağ olsun, o biraz nəyi, vəsaiti çox tələb edir. Dedim, mən tanıyıram bir da, kəlmə, yəni dedi, bir dənə 15 gün qabaq mənə elan dəqiq vaxtın deyərsiniz. Sağ olsun, çox sağ olsun, minnətdaram, təşəkkür edirəm. Çox sağ ol, Allah razı olsun. Sağ olsun. Oldu, Rafiq qardaş, gidək. Gidək, qardaş, gidək. Deməli, əziz izləyicilər, mən yol gələrkən özüm-özümə sual verdim ki,
biz üzümü yani her an alıp yiyebiliriz. Buna yani en azından maddi imkan çatır. Ancak karara geldim ki bugünkü yani üzüm payımızı biz İlyas balamıza verin. İlyas balamız aparsın kardeş bacılarına yesin. İlyas bala, bak bu üzümü size Rusiyanın Murmanski şehrinde yaşayan əslən Yevlax rayon sakini Eyvaz əminin övladları tərəfindən alınıb. Apar evinizdə anan yusun yeyir. Hə, sağ olun. Anan mahnısını oxu gedir. Möhkəm bu xanım, ucadan. Dətlərimə bircə yanan anamdır. Hələ də məni körpə salan anamdır. Ayağıma bircə daş dəyməsin deyə doğalıyam narahat olan anamdır. Qurban olum. Anama deyimə ilahi, belini püçür, qəddinə imə ilahi. Allah Allah, apar, nuş olsun. Apar, gözünüzü başınızı. Sağ olun. Qardaşın nə qarır? İşləyir mi? Hə, oldu, sağ ol. Hə, meşoq azıb yenə. Bu yığmısı qumu? Hə, 4 tənə meşoq olur. 4 meşoq alıq yığmısınız? Hə. Hə, yaxşı, sağ ol. Hə, sağ ol. Hə, Cəhənnəmə gedirəm, xəyəmşi. Ona görə mən sənə cəhənnəmə gedən özünü yoldaş axtarır, bilirsənmi? Nə oldu? Cənnətdə yer tapmadın. Xəyəmşi, bax, burada Molla Əhlimanın bir gündə nesdə və evinə elə bir gələn qonaqları istiqamət versin. Haradasa bir 30-40, 6 bazarla bir olur. Ən çox burada nə qəbul edirsən? Salam yoxsa Molla Əhliman? Yox, tozduram. Molla Əhlimanın yerini göstərirəm. Bir də salam vallahi. Yəni mən 3 rəz verə bilərəm. Hə, da bir də yazmışlar ki, xəyam ki, o Litni ofisini satır. Yox, yox. Eləmi? Buranı hara satar? Ümumiyyətlə, buranın ümumi maya dəyəri nə qədərdir? Hə, bura zat deyil. Bunun maya dəyəri zat yoxdur. Bunun qiyməti yoxdur. Bura mənim gör qonşum. Bilirsən, bura mənim gör qonşum. Burada gecə istirahət üçün yataq var burada istirahət edir. Hə, hə. Harda? Yerə bax burada. Elə? Hə, bura mənim naçın həmdən naçın ofisimdə, yəni gecə ofisim. Xəyəmçi, bilirsən, bu ofisə çox uğurlar gətirdi. Bugün bu ofisin hesabına villada yaşayırsan. Hə, bilmirəm. Bu ofisi unutmayı. Ona görə mən buranı satarım heç. Hmm. Bura mənim daha iyi. Yəni bu insanlar səni bu ofisdə ilk dəfə görürdülər. Hə. Yadına gəldi o vaxt. Bura mənim daha iyi. Vandam oğlunun dətə gedəndə. Aşağıda. Bu nətər olmuşdu? Heç oldu. Burada durmuşdum. Elə bu dəvətləmə burada oturanda gəlmişdim. Hə. Hə, burada antiqat eləyirdim. Düzələ Nədi, sünnə samad dəvətləmə gəldi. Sağ da dedim, sən də getmədi. Dedim ki, məhləni söyləyəcəm, gedəmədi. Hə, həzər sağ olun. Yox, sünnətdə nətər oldu, pul nətər oldu itdi? Ma atdılardı, nə? Sən ol, 25... Dəqiq bildiyin kim idi? Hə, dəqiq bildiyin. Kim idi? Caddını, nədi, Sərdar Ortaç. Və deyir də Tarkandı? Yox, yox. Sərdar Ozaş, Tarkan mənim başımı qatdı, Sərdar Ozaş qatdı, çıxartdı, cimlə pul çıxartdı. Bir də yazırlar ki, Xəyəmşi hansı şəbəkədən istifadə edir? Azərsel, Baxser yoxsa Tufansel? Tufansel, Tufansel. Bir də Dilxorsel. Nə? Dilxorsel. Dilxorsel? Hə. Dilxorsel, bir də Tufansel. Hə. Ən rahat hansıdır? Ən rahat. Ən rahatı Tufanseldir. Elə? Hə, dən ara bir tufan azada düşürük. Nə bu? İndi sən o Dilxor sel nömrəni olar, elə kiməsə verəm. Hə. Neçə ilə başlayır? 055, 555, 55, 55. Sadə nömrədir. Hə, bir də sinə 5. Bir də sinə 5? Sinə 5. Elə yığdım, problem cavab versin. Hə, problem yoxdur. Elə? Hə. Onda qoy yığa görəcək satır. Hə, sən yox, heç bir problem yoxdur. Yaxşı. Alo, mən Dilxor Seyram, qəbul. Qəbul, qəbul. Hə, hə. Mən sizi qabunə çəyəmdən, hə? Abunə, abunə, abunə.
Ha. Mən bir nəfər var mənim nömrəmi istəyir. Mənim bəndə telefonum nömrəsi, mən transferim. Hələ nömrə almamışam. Hə, yaxşı, danışarım. Hissiyyatla da həmiş yox. Hə, hə. Sensordur də. Hə, hissiyyat. Həm də elə bir stəkan kimi istifadə etsin. Hə, hissiyyatla. Yəni, bunun sizin başına çıxmaz. Bunu Koreyadan göndərir, Şimali Koreyadan. Kim göndərib? Hə, orada mənim bir dostum var. Adı nədir? Cangçun. Cangçun? Hə. O gün də gəlmişdi, nə bura? Hə, o pomidor yumurta yeyirdiniz. Ayçiçəklər, hə, hə. Əşrəfin yanında. Ayçiçəklər, ajistotlar. Hə, ajistotlar. Hə, hə. Hə, heç nə. Doldu, şadlıqda qal, biz getdik. Hə, heç nə, gel. Şadlıq aparaq. Nə bilim, özüm deyil. Yerin varsa apar, yoxsa aparma. Oldu. Hə, yaxşı. Deməli, əzizlər, artıq biz İlhamə anamızın həyətindəyik, İlhamə ana. Axşamı xeyir olsun. Necəsiniz? Nə var nə? Xoş gəlmisiniz. Vəziyyətiniz zadınız. Sağ ol atam, xoş gəlmisiniz. Deməli İlham ana, bu günləri sizin həyatınızə ikinci səfər gəlişimizin məqsədi Rusiyanın Murmanski şəhərindən, əslən Yevlax rayonunun Nurallılar kəndindən Eyvaz əmimiz, evimizin tikintisinə bir neçə dəfə maddi yardım göndərən əmimiz bu gün sizin Niyamədin balamız üçün əmimiz övladlarının adından 1500 rubulluq meyvə və tərəvəz məhsulları sağ ol. Aldı qırıqdı. Yəni qardaş əmimiz qeyd edir ki, Niyamətin balamıza özünüz uzun eləsin. Amin. Meyvə və tərəvəz məhsulları alasın və anamız, Eyvaz əmimizin xanımı bizdən xahiş edir ki, Niyamətin balanı və İlham ananı qucaq dolusu sizin xalamızı satdı. Bax, bir yerinə ürək sözün var özün deyir. Ona sağ ol. Allah sağ ol. Bir danışın. Öpürəm, bax. Qucaq boyda öpürəm onları. Qucaq boyda salamlarımı çatdırıram. Hə, qan yamadım olur. 2 kiloqram banan. Bugünləri mən sizə səhətə gələndə pis oldum ki, yamadım olan bananı yoxdur. Nə var atam, nə var? Belə hər gün də alıb gətirsən, Allah sənin sağ eləsin. Bizə günəl boşdur. Həmişə o tamamdır. Hər şeyin alıb gətmişəm. Sağ ol. Sağ ol. Allah sizə mənə də. Bax, bu meyvələrdən soxulsak, yamadın bala yesin. Sağ ol. Allah sizə mənə də. Bax, bu 2 kiloqram, 2 kilo yarım şəxdəlidir, qarışıq. 2 kiloqram, 2 kilo yarım armuqdur. 4 kiloqram almadır. Burada 4 kiloqram. Ən yaxşı almalardan. Allah sağ ol, ömrün Allah. Kəməyində qurban da ver mənə. Allah mənə qurban yerinə Allah səni sağ ol. Sağ ol. Mərhəmi yetsin. Amin. Amin. Allah səni sağ etsin. Amin. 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 Gəlmədilər ki, harbici? Yox, gəlmədilər. Mən olayım. Gəlmədilər. Bu evi lazım bilər. Gəlmədilər. Alo. Salam, salam. Ay, Allah sənə qurban olum. Elə ağzımı açdım, dedim and olsun bir Allaha, elə siz zəhv vurdunuz. Bəli, bəli. Haradasınız siz? Götür, elə biz də buradaq gözləyirik. Elə bir saniyə bundan qabaq sizdən danışdıq, elə siz zəhv vurdunuz. Hə, Dəymadağlıya gir, xahiş edilən nə bacar tezgən ki, çəkilişdə qeyd eləyək də göstərə bilək sizi. Nə olar ki, düşəndə atam? Yaxşı, düşmərsiniz. Bir dənə elə bir gördüyünüz işi çəkək, göstərək. Başına dönüm, çalışdığınız qədər tez gəlin. Çünki çəkilişimiz gecikir. Yaxşı, tezcə xahiş edirlər. Hə. Hə, İlham ana, soq çəkən var da, hə, göndərmişdir. Hə, hə. Bir görüm, bunlara soqun çəki versən Niyamədən, yoxsa... Niyamədən, indi onun içməyəndən asılıdır. İçəsə yoxsa doğruyum, dilim doğramasın, yemək yaxşıdır. Asıl xoşdur sən Niyamədən. Xoşmuyum,
xoşlayıram o bir ayə. Demədim, soğundan çox istifadə. Ümumiyyətlə meyvədən çox istifadə. Tək bananla yox. Tək bananla yox, hay hamana. Bax yazırlar ki, alma var. Almadan doğrayıram yeyir. Məhəllədə armud doğrayıram yeyir. Nardan əliyirəm yeyir. İzləyicilər yazır ki, çox banan da vermək olmaz. Meyvələrdən qarışıq. Bax burada təxminən 10 kilodan bəlkə də artıq meyvə var. Bunun hər birindən gündəlik istifadə eləsək böyük köməkdir. Deməli, əziz izləyicilər, mən istərdim burada deməli Familə bacının dünənlərin bildiyiniz kimi Familə bacı ilə apardıq Arzu ananın göndərdiyi vəsaitlə əyinbaş aldıq və orada 53 manat əlavə olaraq biz vəsait xərclədik. Mən istərdim bu günlərim həmən xərclədiyimiz 53 manatı çıxaq və görək İlham ana üçün, İlham üzr istəyirəm, Familə bacı üçün evimizin tikintisində nə qədər ehtiyat vəsaitimiz var. Deməli 471 manat vəsaitimiz var idi. Oradan bugün biz 53 manat çıxacaq. 471 çıxılsın 53 bərabərdir. 418 manat. Bunu alıb 418 manat. Deməli, əziz izləyicilər, biz bayaq da təxminən 2 saat bundan qabaq Ordu Vaxtı qardaşla telefon əlaqəsində olduq. Qardaşa ətraflı məlumat verdik ki, yəni gedən işlə bağlı. Qardaş isə qeyd etdi ki, yəni fərq etməz, çəkilişdir, çəkilişsiz, yəni biz onu çəkiliş xatirinə etmirik. Yəni bir dənə icazə verilsin evin tikintisinə, siz yəni çəkiliş önəmli deyil. Əsas odur ki, o ailəyə ev tikilsin. Allah Ordubadlı qardaşımızın canını sağ eləsin, o cümlədən bütün xeyirxah qardaşlarımızın ömrünü uzun eləsin inşallah. İndi gözləyək, karnizi də gətsinlər, görək ustalarımız hansı karnizi gətirir və bizim izləyicilər də görsün, şahid olsun. Rahat qardaş, hələlik olaraq söndür bir dənə. Deməli, əziz izləyicilər, bugün təsadüfən İlhami anamızın 50 yaşı tamam olur. 50-yə keçsin də? 49 tamam oldu. 49 tamamdır da, elə 50-yə keçsin. Deməli, təsadüfən Eyvaz əmi bu günlərim aldığı meyvələr gözəl günə təsadüf etdi. İlhami anamızın doğum gününə. İlhami ana, sizə Allahdan 100 il ömür arzu edirəm. Gözəl ömür, xoşbəxt ömür. Nəvə yiyəsi olasınız, nəticə sahibi olasınız inşallah. Allah sizə sağ olun, çox sağ olun. Niyamətdin balamızın gözəl toyu olsun, Niyamətdin balamızın gözəl övladları olsun. Bax, baxasan nəvələrindən fəxr edəsən, sevinəsən. Mənə Niyamətdin balamız deyə biləm bura. İnşallah. Hoş olan söhbət eləmirəm. Bu barədə söhbət eləmək. Niyamət bacı, Muhammed dedilərinizə cavablı. Nəsə, biraz arxayın deyin Niyamət. Sağ olun və Muhammed dedilərinizə cavablı. Çox sağ olun, var olun. Evet. Sağ ol, sənə ol. Sağ ol. Çox sağ olun, canım, sağ ol. Sağ ol. Sağ ol. Görən gələk, hep karnınızı getirənlər. Yaşasın. Dayaları, çörəyi yapmıştım, sən dedim gözlək, dedim yox, tələsirəm. Getdin, sən çörəyini savunur, qoyacağım bura, gidən də aparırım. Vallahi əziyyət çəksən, Allah haqqı. Evdə var ya çörə, İlham ana. Bir dənə gətir, bir dənə. Sən canım bir dənə gətir. Xahiş edirəm. Bunlara aparsan, Ruslan balayı. Yani. Allah bərəkət versin. Allah bərəkət versin. Sağ ol, İlham ana. Ağ çörə yemirəm. Ben qara çörə yeyirəm. Niyə yaşam? Arzu bir icazə vermir. Hə, Allah. 2 aydır ki, ağ çörə yemirəm. Yaxşı deyil. Hə, arzu bir icazə vermir. Hələ düzdür, arzu birdən xəlbət bəzi şeylərdə yeyirəm. Arzu birbinin əllərindən öpürəm, o birdən anadır. Sağ olun, ömür uzun, Allah nazına yerini. Arzu birbi mənə pərhiz yazıbdı, ancaq birbirdən xəlbət, birdən birbini alladıram. Bəzi şirniyyat məhsulları var ki, birbir deyib yeyim, ancaq birbir bağışlayarsan də. Ara bir yeyirəm arzu birbi, mən üzrə sayarsın yəqin ki. Amma söz verirəm ki, ayın birindən. Siqareti də atacağım. Allah, tam, deməli, pərhiz də saxlayacağım və Allah qismət etsə namaz qılmağı da yavaş-yavaş öyrənəcəm, namaz da qılacağım. İnşallah. Allah köməyində dursun, atan rəhmət. Öyrənlərinizə rəhmət. Çox sayılı bizim dindar qardaşlarımız yazır ki, namaz qıl. İnşallah, əziz qardaşlar, ayın birindən, yəni
siqareti də atacam. İspirti içkidən ümumiyyətcə uzağam, yəni ispirtli içki qəbul eləmirəm. Ümumiyyətcə qəbul etmirəm. Əsas elə odur. Bir istifadə etdiyim siqaretdə onu da ilin 2-3 ayını, yəni il ərzində 2-3 ay. Ancaq ayın 1-dən, yəni oktyabrın 1-dən siqareti də atacam və yavaş-yavaş inşallah namaz qılmağa i̇nşallah, doğru gedəcəm, Allaha yaxın gedəcəm. İnşallah Allah hər kəsə qismət etsin. Amin, amin Allah. Yəni nə qədər yaxşılıq etsək də, nə qədər xoş işlər görsək də, ancaq bir gün namazın əvəzini verməz. Görülən işlərin heç biri. Allah. Allah. Niyamədin balamıza şəfa versin. İnşallah. Niyamədin balamıza da Allah namaz qismət eyləsin. Amin. İnşallah. Deməli, əziz izləyicilər, artıq ustalarımız gec də olsalar gəldilər. Biraz bizim çəkilişimizi ustalarımızın gec gəlməsi nəticəsində ləngidi. Eyb yoxdur, tək ki, salamatçılıq olsun. Xoş gəlmişsiniz, əziz ustalar. Allah sizi qorusun. Yəmədin bala, karnizlərimiz də gəldi. Allah çox-çox xeyir versin. Ayağımızı bir dənə soyun alın. Ehtiyaclar, şəpti ehtiyaclar. Sağ ol, əziz qardaşım. Sağ ol, qardaşım, çox sağ ol. Allah sənə razı olsun. Sağ ol, qardaşım. Nurlan hanım. Gəlin. Pardon, evimiz necədir? Xoşun gəlir. Gözəl, yaşamış. Allah xeyir versin. Sağ ol, Allah razı olsun. Allah dinləsin sənlərə dəyməsin. Amin inşallah. Səlam şəhərlər, sağ olsun. Amin, amin. Karniz boydan boya gidəcək, hə? Evet. Yeni 4 olmalıdır. Yine de 4 buradır, değil mi? Metraz yoktu. Metraz? Ha. Metraz yoktu. Yoktu. Bu diyorum var mı? 3 tane. Nəfər yatır bir yorada? Dal kəsilərdəndir? Yox, arxası olurdu, proses deyil, nədə yer var. Sizin təxminən nə qədər işiniz var burada? 20 dəqiqə. Yarım saat. Yarım saat? Hə, yəni görürsünüz. Elə. Deməli, əziz izləyicilər, ustalarımızın təxminən yarım saat işləri var. Biz əgər sona qədər gözləsək, çəkilişimiz ləngiyəcək. Onun üçün də mən məcburən çəkilişimizi yekunlaşdırmaq istəyirəm. İnşallah sabah ki, çəkilişimizdə bugün ustaların gördüyü işi sizlərə çəkib göstərəcəyik.
Və mən sizlərlə sağollaşmaq istəyirəm. Əziz Azərbaycanımızın xeyirxah insanları, əziz böyük ailə üzvlərimiz. Allahdan sizlərə uzun ömür, can sağlığı arz edirəm. Allaha arz edək ki, hər bir Azərbaycanımızın evi olmayan sakinlərinə belə gözəl ev qismət olsun inşallah. Allah Azərbaycanımızı qorusun, Azərbaycanımızın xeyirxalq insanlarını, əziz gözəl xeyirxalq insanlar, hər birinizdən dönə-dönə xahiş edirəm, videolarımızı bəyənməyi unutmayın. Sizlər bu yoldan da bizə böyük dəstək olursunuz. Şərh bölməsində imkan qədər hər biriniz fikir yazın. Sizlərin fikri ilə biz işləri görürük, nöqsanlarımızı aradan qaldırırıq. Hər birinizə gözəl, xoş istirahətlər və videolarımıza sona qədər baxmağı arzu edirəm. Allah sizlərdən razı olsun, Allah sizləri qorusun. 3 yarım dövrdə bunlar biraz bağlıdır.